Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə təhsilin inkişaf strategiyası, nailiyyətlər və əsas hədəflər mövzusunda konferans keçirilib. Konferansda Yeni Azərbaycan Partiyası sədrinin müavini, baş nazirin müavini Əli Əhmədov deyib ki, bugünkü Azərbaycan inkişafının fundamental əsaslarından ən birincisi məhz təhsildir. Baş nazirin müavini qeyd edib ki, tarix boyu xalqlar yalnız elm və təhsil sayəsində inkişafa nail ola biliblər. Təhsil naziri Ceyhun Bayramov isə qeyd edib ki, təhsil sektorunun inkişafı dövlət siyasətinin əsas prioritetlərindən biri kimi nəzərə alınır. Nazir qeyd edib ki, 2013-2019-cu illərdə Azərbaycanda 3300-ə yaxın məktəb tikilib və təmir olunub. Son illərdə ölkənin təhsil sahəsinin inkişaf etdirilməsi ilə bağlı böyük layihələr həyata keçirilməkdədir. Çoxlu sayda məktəb tikintisi, məktəblərin təchizatının yaxşılaşdırılması, təhsilin məzmununun və keyfiyyətinin yüksəldilməsi üçün bir sıra islahatların həyata keçirilməsi Azərbaycanda Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətdə təhsilə nə dərəcədə böyük önəm verildiyinin bariz ifadəsidir. Biz inanırıq ki, Azərbaycan təhsilinin inkişafı Azərbaycanda iqtisadiyyatın inkişafının əsasını təşkil edəcəkdir. Yalnız 2019-cu ili biz götürsək, təhsil dövlət investisiya proqramlarının yerinə yetirilməsi və cənab prezidentin xüsusi bu istiqamətlə bağlı olan sərəncamların icrası istiqamətində Təhsil Nazirliyinin sifarişi ilə 84 yeni məktəb binası tikilmiş və artıq onun böyük bir hissəsi tədris ili öncəsi, bəziləri isə təqvim ili sonu və bu günlər ərzində də aktiv şəkildə ölkənin müxtəlif bölgələrində yeni məktəb binalarının açılışları davam edir.